Xankəndidə separatçı deputatlardan olan Matexi Akopyanın Ermənistan mediasına verdiyi müsahibə Qarabağdakı vəziyyəti anlamağa imkan verir. Akopyanın dediklərindən çıxan nəticələr bunlardır. Müharibədən 6 ay keçsə də erməni əhalisinin həyatında heç bir irəliləyiş yoxdur. Əksinə sosial problemlər artıb, separatçı rejim problemlərin həlli ilə məşğul olmur, əhalinin bölgəni tərk etməsi perspektivi aktualdır. Separatçı rejimin daxilində çaxnaşma və qarşıdurmalar var. Xankəndi ətrafında zaman-zaman atəş səsləri eşidilir. Daha çox onun bu sözləri diqqət çəkir. Rəhbərlikdən atəşlə bağlı soruşanda bizə deyirlər ki, bu normaldır. Çünki ən azından bu şəhərin Azərbaycanın olduğunu nəzərə almalıyıq. Sülh məramlıların nə etdiyini soruşanda bildirirlər ki, onlarla danışmışıq, bunu tənzimləməyə çalışırlar.